Sosial media fenomeni və biznesleydi Dilan Polatla həyat yoldaşı Engin Polat İstanbul'da keçirilən əməliyyatda saxlanılıb. Onlar qandallanaraq İstanbul Polis İdarəsinə gətirilib. Polat cütlüyü ilə birlikdə tutulan Sladoğu Kürşat Polat və Ahmet Gün Bayrampaşa Dövlət Xəstəxanasında müayinə olunub. Qeyd edək ki, Dilan Polat və Engin Polat'ın şirkətlərinə məxsus 22 milyon 372 min liraya həbs qoyulub. 3 şirkətdən 225 milyon lira dəyərində real olmayan ticarətin edildiyi müəyyən edilib. Cütlüklə yanaşı onların birinci və ikinci dərəcəli qohumlarının da əmlakı müsadirə edilib. Xaricə çıxışı da qadağan edilən cütlüklə bağlı maliyyə cinayətlərini İstintaq Şurasının hesabatı da üzə çıxıb. Hesabatda şirkətlər arasında şübhəli münasibətlərin olduğu və qeyri-müəyyən hesab fakturalar verməklə vergi bazasını azaltmağa çalışdıqları da qeyd olunub.